Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyinin Xəqani Şirvani adına Aran Regional Filialının təşkilatçılığı və şəhid ailələri eləcə də rayon ictimaiyyət nümayəndələrinin iştirakı ilə Azərbaycan Yazıçılar Birliyinin üzvü şair Abdüləziz Xan Əhmədoğlunun 44 günlük vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda canını fəda edən şəhid qəhrəmanlara həsr etdiyi Ömrü şeirə dönən Kürdəmir Şəhidləri adlı kitabının təqdimat mərasimi keçirildi. Tədbirdə əvvəlcə dövlətimizin səsləndirilib, sonra ölkəmizin ərazi bütövlüyü uğrunda şəhidlik zirvəsinə ucalan qəhrəman oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında 44 gün ərzində əldə olunan mühtəşəm qələbənin müstəqillik tariximizin ən böyük zəfəri olduğunu, sentyabrın 27-sindən başlayaraq cəbhə xəttində işğalçı Ermənistan ordusunun təxribatlarına cavab verən şanlı Azərbaycan ordusunun qısa zamanda Qarabağ uğrunda başladığımız haqq savaşı qələbə ilə başa vurmasını, 44 gün davam edən ikinci vətən müharibəsində qəhrəman oğullarımızın düşmənə sarsıcı zərbələr endirərək onları 27 il işğal altında saxladıqları torpaqlarımızdan qovmasını vurğuladılar. Bugünkü tədbirimiz dövlətimizin suverenliyi, torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş qəhrəman oğullarımıza həsr olunmuş şairimiz Abdüləziz Xan Əhmədoğlunun Ömrü şeirə dönən Kürdəmir Şəhidləri kitabının təqdimat mərasimidir. Bugün bu tədbirdə şəhid ailələrimiz iştirak edir. Onlar, uşaqlar kompozisiya hazırlamışıq, şəhidlərin şeirlərini orada səsləndirəcəklər. Cəmilə Nəsirqızı, Aqilə Sədov, Elgiz Abdurrahmanov, Dünya TV.